Minut 38-ci ildə Mərkəzi Asiya'dan Aralıq dənizi sahillərinə və Dərbent keçidindən İran Körfəzinə qədər əraziləri əhatə edən böyük Səlcuq imperatorluğu yarandı. Oğuz sürflərinin qınıq boyundan çıxmış Sultan 1-ci Toğrul tərəfindən əsası qoyulmuş bu dövlət 11-ci əsrin ən qüdrətli imperatorluqlarından biri hesab olunur. Bu dövlətin möhkəmlənməsində və möhtəşəm bir imperatorluq halına gəlməsində Səlcuq sultanları Alparslan və 1-ci Məlikşah mühüm rol oynadılar. Paxtaxtı müxtəlif vaxtlarda Nishapur, Rey və Heysvahan şəhərləri olmuş bu dövlət Oğuz türklərinin tarixində əsaslı dönüş nöqtəsi olaraq xatırlanır. Çünki onun yaradılması ilə İslam aləmində siyasi hakimiyyət Oğuzların əlinə keçir. Azərbaycan torpaqları da bir müddət Selcuk imperatorluğunun tərkibində olmuşdur. Bunun nəticəsi olaraq Azərbaycanda fidal özgürsünalığının, hərjməzliyin və ara müharibələrinin qarşısı alınır. Azərbaycan torpaqlarını işğal etməyə cəhd göstərən Bizans, Erməni, Gürcü, Xristian blokunun planları da iflasa uğrayır. Səlcuq imperatorluğu yarandıqdan sonra onun hədəfi Türklər üçün daim təhlükə mənbai olan Bizans torpaqları olur. 1015-ci ildə Səlcuq sərkərdəsi Çağrıbəyin başçılığı etdiyi ordu kəşfiyyat yürüşünə çıxır. İran da Azərbaycan arasından keçən Səlcuqlar Van gölü hövzəsinə hələ keçirlər. Onlar, Onlar eyni zamanda Naxçıvan və onun ətrafındakı Azərbaycan torpaqlarını da nəzarət altına alırlar. Bu ərazilərdə möhkəmlənməyə qüvvə kifayət etmədiyi üçün Səlcuqlar geri qayıdırlar. Səlcuq dövləti möhkəmləndikdən sonra İran, Cənubi Qafqaz, o cümlədən Azərbaycan torpaqlarını keçməklə Bizansa qarşı əməliyyatların davam etdirilməsi zərurəti yaranır. Səlcuq qoşunlarının Həmazan, İsfahan, Qilan istiqamətlərində Azərbaycana doğru hücum başlıyır. Qilan istiqamətində hərəkət edən hissələr Xəzərin cənubundakı torpaqları tutaraq ərazi təcrip arılmasına daxil olur. Burada Səddadlərin qüvvələri ilə birləşən Səlcuqlar, Bizans, Erməni və Gürcü piyadallarının birləşmiş qüvvələrinə ağır zərbə vurdururlar. Azərbaycanın canı beylətləri isə Səlcuq sərkərdəsi Həsənin nəzarətindədir. Bundan sonra hərbi əməliyyatlar Şərqi Anadoluya keçirilir. Səlcuq Azərbaycan Türk birləşmələri 1048-ci ildə Bizansın rəhbərlik etdiyi Xristian bloqunun qüvvələrini darmadağın edir. Bizans sülh müqaviləsi bağlamağa məcbur olur. Minalı 4-cü ildə Sultan I toğlumun hərbi qüvvələri Təbrizə yaxınlaşır. Rəbbadi hökmədarı Vəhsildan Səciuq sultanına təhdid olduğunu bildirir. Azərbaycan fiyadalları Səciuq türkləri ilə yaxınlaşmağı daha üstün tuturlar. Səciuqların Gəncəyə yürüsündə Şaddadı hökmədarı Əbdullah Şavur da Qəssuddan kimi təbətciliyi qəbul edir. Səciuq sultanı ilə Şaddadı hökmədarı arasında bağlanan müqaviləyə əsasən Bizansın başçılığ etdiyi xristian bloku na qarşı əlbir hərəkət etmək razılaşdırılır. 1066-cı ildə Səciuqlar Şirvana yürüş edirlər səmdətli müqavimətdən sonra Şirvanşah 1-ci Fəridbər sərcublara tabe olur. Şivan hökmdarları Şirvanşah titulu daşımaqdan məhrum edilirlər. Türbanlıqların Selçuklulardan asıllığı qəbul etməsi ilə Azərbaycan torpaqlarının böyük Selçuk imperatorluğunun tərkibinə daxil olması başa çatır. Bizans imperiyası Ön Asiyada, Şərq Anadolu'da və Cənubi Qafqazda getdikcə möhkəmlənən və dövrünün qüdrəti dövlətinə çevrilən böyük Selçuk imperatorluğuna zərbə vurmaq qərarına gəlir. 1071-ci il avqustun 26-sında Malazgirt adlı yerdə Bizans və Selçuk qüvələri arasında döyüş baş verir. Üç istiqamətdə hücum edən türklər axşama yaxın Bizans ordusunu geri oturdular. Daha sonra sağ və sol qonaqdakı qübbələr hücuma keçərək düşməni hər tərəfdən mühasirəyə alıbdır mədağını edirlər. İmperator Roman diagenəsir düşür. Balazgil zəfəri dünya tarixində yeni bir dövrün başlanıcı olur. Bu döyüşdəki məğlubiyyətdən sonra yurdumuzun qərt torpaqlarını işğal etməyə çalışan Bizans və onun havadarlığı etdiyi erməni və gürcü fiyadallarının mövqeyi sarsılır. Anadolu həmişəlik türk torpağına çevrilir. Səlcuqlar Bizansın əsas dayaqı olan Çin Asiyanı fəth etməklə bu dövlətin zəifləməsində və gələcəkdə dağılmasında böyük rol oynayırlar. Sərcuqların Azərbaycanə gəlişi ilə Oğuz türk tayfaları Cənubi Qafqazda və Ön Asiyada başlaca etnik və siyasi qüvvəyə çevrilir. Bununla da Azərbaycan xalqının təşəkkül prosesi başa çạt. 1118-1157-ci illərdə hakimiyyətdə olmuş 19-cu Sərcuq sultanı Sənciärin dövründə imperatorluq zəifləyərək dağılır. Bu nəhəng imperatorluğun dağılması mərhələsində Azərbaycanda Şirvanşahlar dövləti müstəqilləşir güdrətli bir azərbaycan dövləti olan əldəgizlər dövləti yaranır. böyük selcuc imperatorluğunun yaranması ilə bütün yaxın və orta şərqdə, o cümlədən azərbaycanda torpaq mülkiyyəti sistemində köklü dəyişikliklər baş verir. selcuc sultanları mərkəzi hakimiyyətə hərbi-siyasi dayaq yaratmaq məqsədi ilə imperatorluq ərazisinə daxil olan bütün torpaqları hərbi xidmət müqabilində iktidar şəklində selcuc əmirləri arasında bölüşdürürlər. Arzan, Silvan və Dərbent kimi böyük tarixi vilayətlərdə sultana yaxın olan əmirlərə iktidar verilir. İqtadarlar əvvəllər onlara verilmiş torpaqlardan vergi almaqla kifayətlənir daxili dərsliyə və kəndlilərin həyatı ilə əlaqədar məsələlərə qarışmadılar. Zaman keçdikcə iqtayirsən ötürülür, iqtad sahibləri hakimlərə, onların idarə etdiyi ərazilər isə mərkəzi hakimiyyətdən aslı olmayan dövlətlərə çevrilir. Səccuqlar dövründə yaranmış torpaq mülkiyyəti formalarından biri də uç torpaqlarıdır. Uç torpaqları imperatorluğun ucdar sərhədlərini qoruyan səccuq sərkərdələrinə paylanmış torpaqlara deyilir. Selçuk İmparatorluğu dövründə ənənəvi vergilərə əlavələr olunur. İndi Selçuk döyüşçülərinə şərab və silah tədarük etmək üçün şərab bahası və silah bahası, onların atlarını nallamaq üçün nal bahası adlanan vergicə tətbiq olunur. Cəhər sənətkarlarından onların hazırladığı sənət məmulatlarından pay alınmağa başlanılır. Dəncələrdən torpağa görə başlaca vergi olan üç alınır. Müharibə vaxtı isə əlavə vergilər tətbiq olunur.